Botox effektli maya maskası. Bu maska sayəsində bahalı Botox iynələrinə ehtiyacınız qalmayacaq. Hər yaşa və hər dəri tipinə uyğun gələn bu maska dərini dartır, hamarlayır, rəng tonunu balanslaşdırır. Hazırlanması qaydası. 1-2 ədəd yaş maya Bunu 1-2 çay qaşığı quru maya ilə də əvəz edə bilərsiniz. Ancaq yaş maya daha idealdır. Tə krem şəklinə gələnə qədər təxmini bir neçə qaşıq təmiz qaynamış ilıq su əlavə edirsiniz. Ilıq suyu süd və qatıqla da eyni zamanda xama ilə də dəyişdirə bilərsiniz. Mayanın su ilə krem vəziyyətinə gətirənə qədər qarışdırırsınız. Maskanı tətbiq etməmişdən əvvəl üzü peeling etmək lazımdır. Pilingi ona görə edirsiniz ki, dəri gözenəkləri açıq olsun. Pilingdən sonra maskanı çəkməmişdən öncə üzü bir neçə damcı limon suyu sıxılmış su ilə pambıq vasitəsilə təmiz silirsiniz. Maska üzün hər tərəfinə, boyun və dekolte hissəsinə də çəkilir. Yeganə maskalardandır ki, göz ətrafına çəkilməsi qorxulu deyil. Qaşların ətrafına və göz ətrafına da nazik təbəqə halında çəkilə bilər. Bu maska 20 dəqiqə üzdə saxlanıb ilıq su ilə yuyulur. Lakin maskanı daha effektiv etmək üçün çəkdikdən sonra üzə nazik tənzif və ya yağlı kağız salınır. Bir dəsmalı isti suda islatılır, həmin tənzifin üzərindən üzə qoyulur. Bu proses qan damarlarını açır və mayanın tərkibindəki canlı hüceyrələr üzə daha yaxşı təmas edir. Bu proses hər dəfə 3 dəqiqə saxlamaq şərti ilə bir neçə dəfə təkrarlaya bilərsiniz. Üz yuyulur. Yuduqdan sonra genişlənmiş üz damarlarını əvvəlki vəziyyətə gətirmək məqsədi ilə üzü ovuç dolusu buzla silirsiniz. 1-2 dəqiqədən sonra üzü 1-2 damcı küncüt və ya zeytun yağı, bunu nar çerdə yağı ilə də dəyişə bilərsiniz. Masaj edirsiniz. Bu maskanı ayda bir neçə dəfə tətbiq etmək məsləhətidir. Bu sayədə üzünüz gözlə görüləcək şəkildə gərildiyini, mimik qırıqlarının azaldığını görəcəksiniz. Bu, bu maska həmçinin səpikli və yağlı dəri üçün də idealdır. Və sonda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.